C variantı 110. sual. Sual belədir. Ölçüləri A, B, C olan düzbucaqlı paralelepipedin həcmi hansı düsturla hesablanır? Göründüyü kimi bu sual sırf nəzəri sualdır. Ona görə abituriyent düsturu birbaşa bilməlidir. Məlumdur ki, düzbucaqlı paralelepipedin həcmi bərabərdir. A vurulsun, B vurulsun, C. Yəni onun xətti ölçülərinin hasilinə bərabərdir. Doğru cavab A bəndidir.